Ermənilər neçə vaxtı özlərini sürtürlər tankın, topun lüləsinə. Canları qaşınır. Bilirsiniz də, keçinin buynuzu qaşınanda sürtür özünü çomağa. Qoy sürtsünlər. Hələ dərs verildi, ağıllanmadılar da. Ən böyük dərddən bilirsiniz biri də nədir? Biri də odur ki, Rus sülh məramlısı hansı ki erməni yanına dayaq durur, onlar da nəticə çıxarmır. Və Azərbaycan da məcburdur ki, məhz 30 illik həsrətə son qoyduğu kimi 44 günə həll elədiyi məsələni eynən bu dəfə də həll eləsin. Necə deyərlər, sürtün özünüzü topun, tankın lüləsinə. Biz də toplarınızla birgə topanıza od qoyacağıq.